Son illər ölkədə istifadə verilən 2500-dən çox yeni məktəb binasından 18-i Salyan rayonunda tikilib, onların sırasına Qaraçalar qəsəbəsindəki 420 şagird yeri Kökdən məktəbin əsası təmir edilən binası da əlavə olunub. Qaraçala qəsəbə tam orta məktəbinin ötən əsrin 60-cı illərində tikilən binasında aparılan əsaslı təmir işləri artıq yekunlaşıb. Məktəbin dam örtüyündən tutmuş qapı pəncərəyədək yeniləri ilə əvəzlənib. 420 şagird yerlik təhsil ocağı, 21 sinif otağı, fən kabinetləri, kitabxana, akt və idman zallarından ibarətdir. Burada tədrisin müasir səviyyədə aparılması üçün bütün imkanlar yaradılıb. Bugün bizim sevincimizin həddi hüdudu yoxdur. Məktəbimiz təmir olunub, respublikamızın gözəl məktəblərindən biri oldu. Biz buna görə də prezidentimizə öz minnətdarlığımızı bildiririk. Açılış mərasimində çıxış edən Salyan rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov sakinləri məktəb binasının istifadəyə verilməsi münasibətlə təbrik edib. İnsan kapitalına yönəlik dövlət siyasətinin real nəticələrindən danışan icra hakimiyyəti başçısı son illərdə rayonda 18 yeni məktəb binasının tikildiyini, 3 məktəbin əsaslı təmir olunduğunu, 6 məktəb üçün isə əlavə sinif otaqlarının inşa edildiğini bildirib. Hazırda isə Peyk kəndində 220 şagird yerlik yeni məktəb binası, 5 saylı şəhər məktəbi üçün əlavə sinif otaqlar və idman zalı, yeni uşaq bağçaları tikilir. Müəllim və sakinlər gələcəyimizə göstərdiyi böyük qayğıya görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Sonda mərasim iştirakçıları yeni avadanlıqlarla təchiz edilən məktəbdə yaradılan şəraitlə tanış olublar. Sahiddin Hüseynov, Sücəddin Əliyev, Zərifə Qurban, xəbərlər.